vaxtınız deyil. Amerikanın səsinin efirində Bayram İskəndərovdu. Günün əsas xəbərləri. Azərbaycan ordusu Kəlbəcər rayonuna daxil olub. Azərbaycanda açıq havada maska taxmaq tələbi müzakirələrə səbəb olub. Çin prezidenti Joe Bidenin seçki qələbəsi münasibəti ilə təbrik edir. AstraZeneca şirkəti vaksin satışından gəlir götürməyi planlaşdırmadığını bildirir. Joe Biden Anthony Blinken'in növbəti dövlət katibi vəzifəsinə seçib. İndi isə daha ətraflı. Azərbaycan Respublikasının Müdafiə Nazirliyi məlumat yayaraq bildirir ki, Azərbaycan ordusu noyabrın 25-də Kəlbəcər rayonuna daxil olub. Nazirliyin məlumatında deyilir ki, bölmələrimizin bu istiqamətdə hərəkətini təmin etmək məqsədi ilə mühəndis işləri başa çatdırılıb. Qoşunların hərəkət marşrutu üzrə çətin keçilən dağ yolları minalardan təmizlənir və istifadəyə hazır vəziyyətə gətirilir. Prezident İlham Əliyev də xalqa müraciət edərək bildirir ki, Azərbaycan hökuməti Kəlbəcəri bərpa edəcək. Əliyev çıxışında Ermənistanın müharibə cinayətlərinə görə məhkəmə qarşısında cavab verəcəyini də deyib. Onun sözlərinə görə beynəlxalq ekspertlərin iştirakı ilə hərbi cinayətlərlə bağlı qiymətləndirilmə aparılacaq. Həm Ermənistan ərazisindən qanunsuz yollarla Kəlbəcərdə insanlar məskunlaşır, həm də xarici ölkələrdən. Bu isə hərbi cinayətdir və Cenevrə konvensiyasına görə hərbi cinayət sayılır deyə o bildirib. Qeyd edək ki, Azərbaycan prezidenti İlham Əliyev, Ermənistanın baş naziri Nikol Paşinyan və Rusiya prezidenti Vladimir Putin noyabrın 10-da imzaladıkları birgə bəyanatın 6-cı bəndinə əsasən Kəlbəcər rayonu bu gün noyabrın 25-də Azərbaycana qaytarılıb. Azərbaycan və Ermənistan silahlı qüvvələri arasında sentyabrın 27-də hərbi əməliyyatlar başlamışdı. Azərbaycan ordusu noyabrın 10-a dək beynəlxalq tanınmış sərhədləri daxilində 300-dən çox yaşayış məntəqəsini, o cümlədən 5 rayonu, həmçinin Şuşa şəhərini azad etdikdən sonra üst tərəfli bəyanat imzalanıb. Razılaşmaya əsasən Ermənistan noyabrın 25-nə dək Kəlbəcər rayonunu, noyabrın 20-sinə dək Ağdam rayonunu və Qazax rayonunun ərazisindəki kəndləri, dekabrın 1-nə qədər isə Laçın rayonunu qaytarmaq öhdəliyini götürüb. Kəlbəcər rayonu 1993-cü il aprelin 2-sində erməni silahlı qüvvələrinin nəzarətinə keçib. Hazırda Kəlbəcərin 77 mindən çox əhalisi məcburi köçkün kimi Azərbaycanın digər yaşayış məntəqələrində məskunlaşıb. Kəlbəcərin ermənilərin nəzarətinə keçməsindən sonra 1993-cü il aprelin 30-da BMT-nin Təhlükəsizlik Şurası 822 sayılı qətnamə qəbul edib. Lakin sənəddən irəli gələn hər hansı bir öhdəlik yerinə yetirilməyib. Əksinə qətnamənin qəbulundan sonra münaqişə regionunda daha ağır hərbi siyasi durum yaranıb. Azərbaycanın daha 6 rayonu erməni silahlı qüvvələrinin nəzarətinə keçmişdi. Azərbaycanda noyabrın 21-dən etibarən açıq havada maska taxmaq məcburi elan edilib. Bunu əməl etməyənlər 100 manat məbləğində cərimə olunacaq. Bu qərar ölkədə müzakirələrə səbəb olub. Azərbaycanda noyabrın 21-dən açıq havada maska taxmaq məcburidir. Bunu əməl etməyənlər 100 manat məbləğində cərimə olunur. Bununla da maskalardan istifadə qaydalarının nəzarət rejimi daha da sərtləşdirilib. Qanunvericiliyə əsasən, epidemiya əleyhinə rejim, sanitariya, gigiyena və karantin rejimlər dövründə fərdi qoruyucu vasitələrdən istifadə ilə bağlı müəyyən edilən tələblərin pozulmasına görə fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər 400 manat məbləğində cərimə edilir. Nazirlər Kabinetinin saytında bu qərarla bağlı məlumatda və kütləvi informasiya vasitələrində bu ifadə açıq məkanda və ya açıq havada ifadələr kimi verilir. Bu ifadələr açıq havadakı ictimai yerlər ifadəsindən məzmunca daha genişdir. Hüquqşünas Ələsgər Məmmədli hesab edir ki, qanunvericilikdə açıq havada maska taxmamaq anlayışı müəyyən olunmasa da, əhalinin sağlamlığını qorumaq baxımından bu başa düşüləndir. Ümumiyyətlə, pandemiyaya görə alınan tədbirlərə qarşı tədbir cavab görmək. Yəni, tədbirlər tutalım ki, bugün üçün məcbur eləyir, maska taxılmalıdır qapalı yerdə, 10 nəfərdən çox olmamalıdır və kimsə bunu pozursa, bu artıq pandemiyaya qarşı görülən tədbirlərə qarşı gələrək qanunverici pozmaq ki, bu inzibati məsuliyyət yaradır. Hə, inzibati məsuliyyət əslində çox aydın olmalıdır. Çünki burada söhbət vətəndaşın hüquqlarını məhdudlaşdırmaq və ona görə də bəlli bir cəza, bu cəza dediyimiz həm cərimə ola bilir, həm də həbs qəti imkan tədbirində həqiqət ola bilir. Bunu nəzərdə tutursa, deməli, çox aydın olmalıdır. Bu aydınlıq da odur ki, konkret olaraq maska da ictimai açıq yerdə maska taxmama ifadəsi qanunda yoxdursa, açıq yerdə maska taxmamanı artıq məsuliyyət yaratmamalıdır. Amma dediyim kimi, bizim qanunverici ucu açıq qoyub məsuliyyəti və deyir ki, pandemiya qaydalarına zid hərəkət etmək, tutalım ki, alınan tədbir. Əgər pandemiya qaydası hər gündə Nazirlər Kabinetinin deyək ki, yanında formalaşan o xüsusi karantin tədbirləri aparan qrupun tövsiyələrinə görə hər həftə dəyişə bilirsə, hər yer region dəyişə bilirsə, burada qanuna bunun hamısında yazmaq mümkün olmadığı üçün biraz oynaq
ve tənzimlənebilen bir sistem getirilip ve oynaq tənzimlənebilen sistem inzibati məsuliyyət olduğu için, cinayet olmadığı için biraz daha geniş tətbiq olunur. Çin Prezidenti Xi Jinping Joe Biden'i prezident seçkilərinin qalibi olması münasibətilə təbrik edib. Bu barədə Çin mediası noyabrın 20 Çin'in dövlət mediası xəbər verir ki, noyabrın 25-də Xi Jinping bildirib ki, o iki ölkə arasında münasibətlərin qarşılıqlı faydalı olacağına ümid bəsləyir. Həmçinin xəbər verilir ki, Çin'in vitse prezidenti Wang Qishan da ABŞ-da vitse prezident seçilmiş Kamala Harris'i təbrik edib. Bundan əvvəl Çin'in Xarici İşlər Nazirliyi Biden'i artıq təbrik etmişdi. Lakin Çin prezidenti ABŞ'ın hazırki prezidenti Donald Trump'ın məğlubiyyətini qəbul etməsini gözləyirdi. Çin prezidenti Xi Biden'i yalnız Trump ABŞ'da hakimiyyətinin ötürülməsinə razılıq verdikdən sonra təbrik edib. Trump isə hələ də məğlubiyyətini qəbul etməyib, lakin noyabrın 23-də öz administrasiyasına hakimiyyətinin ötürülməsi proseduruna başlanması barədə göstəriş verib. Bu göstəriş o deməkdir ki, Biden dövlət kəşfiyyatı məlumatları ilə tanış ola biləcək. Azadlıq Radiosu bildirir ki, Xi 2016-cı ilə Trump prezident seçilməsi münasibəti ilə dərhal təbrik etmişdi. Prezident Xi'dən fərqli olaraq Rusiya prezidenti Vladimir Putin Biden'i hələ də təbrik etməyib. Kreml bildirir ki, Putin yeni prezidenti təbrik etmək üçün ABŞ-da yaranmış daxili siyasi qarşıdurmanın bitməsini gözləyəcək. Qeyd edək ki, ABŞ-da Donald Trump hakimiyyətə gələndən bəri Washington və Pekin arasında münasibətlər pisləşib. AstraZeneca şirkəti Britaniyanın Oxford Universiteti ilə birlikdə hazırladığı COVID-19 vaksinlərinin effektiv olduğunu bildirir. Şirkət vaksinlərin satışlarından gəlir əldə etməyi planlaşdırmadığını bildirir. İngiltərə və Braziliyadan 20 min könüllünün iştirak etdiyi sınaqların erkən təhlili Oxford Universiteti AstraZeneca koronavirus peyvəndinin 2 dozadan sonra ən azı 70% təsirli olduğunu göstərib. Fərqli bir doza rejimi verilən könüllərdə yarım doza, sonra da tam doza vurulduqda bu rəqəm 90%-ə yüksəlib. Peyvənd vurulanların heç birində ciddi COVID-19 inkişaf etdirməyib. Artıq bir çox peyvənd əldə etməyimiz çox yaxşı bir haldır. Onları ən qısa zamanda yaya bilsək, böyük təsir göstərə bilərik. AstraZeneca tənzimləyici orqanların təsdiqini əldə etsə, ilin sonuna 100 milyonlarla doza vaksin hazırlamağı planlaşdırır. Həkimlər peyvəndin müxtəlif xüsusiyyətlərinə görə onu qlobal yayım üçün əlverişli adlandırır. Birincisi məsrəflərdir. Bu vaksin digər qabaqcıl peyvənd hazırlayan namizədlərindən bəziləri Pfizer və Moderna kimi şirkətlər tərəfindən təxminən 5-də 1 ilə 10-da 1 arasında qiymətləndirilir. AstraZeneca pandemiya dövründə peyvənddən qazanc götürməyəcəyinə söz verib. Hindistanda daxil olmaqla 10 ölkədə artıq vaksinlər istehsal olunur. Beləliklə, çox sayda dozanın tez bir zamanda istifadəyə veriləcəyinə ümid edirik. Üçüncüsü, bu peyvəndin yalnız soyuducuda saxlanmasına ehtiyac var. Pfizer isə peyvəndi Celsius ilə mənfi 70 dərəcədə saxlamağı tələb edir. İnkişaf etməkdə olan ölkələrdə bir çox sağlamlıq sistemində dərmanları ultrasoyuq temperaturda saxlamaq üçün soyuducu qurğular yoxdur. İndiyə qədər 188 ölkə COVAX adlı bir təşəbbüsə imza atıb. Burada daha zəngin ölkələr bir neçə peyvəndin inkişaf etdirilməsinə və bunların dünya miqyasında yayılması üçün lazımi infrastrukturlara investisiyalar yatırır. Mükəmməl bir dünyada məqsəd COVAX-a üzv olan hər bir ölkənin 2021-ci ilin sonuna qədər əhalisinin 20% üçün kifayət qədər peyvənd alması olacaq. İndi bu, əlbəttə ki, istəkdir, zəmanət deyil. Lakin bu, hər bir ölkəyə azı ən həssas qruplar, səhiyyə işçiləri və s. əhatə etməyə başlamağa imkan verəcək. Qarşıdan gələn həftələrdə peyvənd namizədləri tənzimləyici orqanlarının təcili təsdiqini ala bilər. Bu, dünyanın pandemiyaya qarşı mübarizədə böyük bir sıçrayış ərəfəsində olması ümidlərini artırır. Həkimlər isə bu müddət ərzində virusun yayılmasına mane olmaq üçün insanların ölçülərə riayət etməsinin vacibliyini önə çəkir. ABŞ-da prezident seçilmiş Joe Biden növbəti dövlət katibi vəzifəsinə Antony Blinken'i seçib. Blinken insan haqları, beynəlxalq tərəfdaşlıq və qaçqınların hüquqlarının müdafiəçisi kimi tanınır. Antony Blinken keçmiş Obama-Biden administrasiyası dövründə dövlət katibinin müavini vəzifəsində çalışıb və 2002-ci ildən bəri Joe Biden'ın müşaviri olub. Fransanın paytaxtı Paris'də orta məktəbi bitirən Blinken, NATO və digər ittifaqlar, habelə çoxtərəfli qurumların güclü dəstəkçisidir.
Blinken ABŞ-ın qlobal qaçqın böhranının həllində də iştirak edib. O, 2016-cı ildə Amerikalı uşaq şousu Sesame Street-də qaçqınların kim olduğunu və insanların bir-birinə necə öyrəşə biləcəyini izah etmişdi. Bunlar evlərini tərk etmək məcburiyyətində qalan insanlardır. Grover, təsəvvür edirsən ki, evini tərk etmək nə qədər çətindir? Xeyr, edə bilmərəm. Heç vaxt Sesame küçəsindən ayrılmaq istəməzdim. Bəzi analitiklər Blinken'in ilk prioritetinin İranın nüvə sazişi kimi Trump'ın çıxdığı müqavilələrə qayıtmaq və münasibətləri yaxşılaşdırmaq olduğunu deyir. Düşünürəm ki, onun birinci və ən böyük prioriteti ABŞ-ın dünyada etibarlı bir müttəfiq və tərəfdaş kimi qəbul edilməsinin bərpasıdır. Düşünürəm ki, o zədələnmiş münasibətləri bərpa etmək istəyir. Əslində mantra geri qayıtdıq deməkdir. O ABŞ-ın Paris iqlim razılaşmalarına yenidən qayıtmaq və START müqaviləsini uzatmağın potensial yolunu axtarır. Bidenin Birləşmiş Millətlər Təşkilatındakı növbəti səfiri vəzifəsinə seçilməsi veteran diplomat Linda Thomas Greenfield'dir. Məndə anamın ümidləri və arzuları var idi. Mənə çox erkən yaşda yoluma qoyulan hər cür çətinlik və problemlərlə üzləşə biləcəyimi öyrədən anam. Senat tərəfindən təsdiqlənsə, Blinken 2018-ci ilin aprelindən bəri dövlət katibi vəzifəsində çalışan Mike Pompeo-nu əvəz edəcək. Bu gün dünyaya baxışda səs çatdıracaqlarımız bu qədər. Amerikanın səsini efirindən mən Bayram İskəndərov sizə sağollaşıram. Hələlik.